Azərbaycanda keçirilən antiterror əməliyyatı zamanı radikal islamçı məhv edilib. Dövlət Təhlükəsizliyi Xidmətinin yaydığı rəsmi məlumata görə, Azərbaycan Respublikasının hüdudlarından kənarda dini düşmənçilik zəminində silahlı münaqişələr aparan terrorçu təşkilatın tabeliyində yaşadığı ərazidə tərəfdaşlarından ibarət cəmaatın əmri kimi fəaliyyət göstərərək vətəndaşları belə silahlı münaqişələrə cəlb etməkdə cinayətkar təşkilatın üzvlərinin gizli yığıncaqlarını və əlaqələndirilməsini təşkil etməkdə şübhəli bilinən vətəndaş 1974-cü il təvəllüdlü Rəhimov Ramik Naziroğlunun qanunsuz olaraq odlu silah və partlayıcı vasitələr əldə edib həmin təşkilatın terrorçuluq məqsədləri və onların oğurlanması planları barədə daxil olmuş məlumat kompleks əməliyyat axtarış tədbirləri tətbiq olunub. Təxirəsalınmaz əks tədbirlərin görülməsi zərurəti ilə əlaqədar Ramik Rəhimovun 2016-cı il noyabrın 25-də Xasmaz rayonunun Düz Tahiroba kəndində tərksilah olunması və cinayət məsuliyyətinə cəlb edilməsi üzrə keçirilən əməliyyat tədbirləri zamanı sonuncu təslim olmaq barədə qanuni tələblərə tabi olmayaraq odlu silahdan atəş açıb, silahlı müqavimət göstərib. Əməliyyat qrupu tərəfindən cavab tədbiri olaraq xidməti silahdan istifadə etməklə Ramik Rəhimov məhv edilib. Azvijnaz radikal islamçı ilə bağlı yeni məlumatlar əldə edib. Yalama bələdiyyəsinin sədri Nəbi İskəndərov saytımıza bildirib ki, Ramik Rəhimovun Vəhabi təriqətinin nümayəndəsi olub. Eşitdiyimə görə, onun çapqalı var idi, qısa çallar giyinirdi belə, gəlir gedirdi onun həyətlə, boşanırdı, yoldaşına indi iki sin nəsə gətirirdi eşitdiyimə görə, belə söhbətlər. Amma ata-anası belə çox belə heyrətli, namuslu adamlardı da, onlar onu övladlıqdan kəsiblər. Qeyd edək ki, terrorçuluğa, adam uğurluğuna hazırlıq və digər cinayət faktları ilə bağlı Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsi tərəfindən aparılan cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.